Türkiye'de Antalya rayonunda baş veren yangında 120'den çok insan xəsarət alıb, onlardan 58'inin müalicəsi devam edir. Aksaki qəsəbəsindəki yangında 3 nəfər hayatını itirib, Adana'nın 3 ayrı məntəqəsində də güclü yangınlar evləri külə döndərib. Bundan başqa Mersin, Osmaniye, Kayseri və Marmaris'də də yangınlar qeyd alınıb. Ötən gün günorta saatlarından Antalya'nın məşhur turistik zonası olan Manavqat'da 4 fərqli nöqtədə başlayan meşə yangınları küləyin təsiri ilə tez bir zamanda yaşayış məntəqələrinə yayılıb. Qəsəbənin mərkəzinə qədər çatan yangın sakinləri evlərindən edib, yaşayış evləri və kənd təsarifatı sahələri tamamilə yanaraq külə dönüb. Manavqat'dan başqa Antalya'nın Akseki qəsəbəsində meydana gələn yangında isə evində tək yaşayan 82 yaşlı kişi həyatını itirib. Deyirmenli məhəlləsində isə 2 nəfər yangının qurbanı olub. Meşəmiz yanır. Bu arada yangınlar Türkiye'de olan Azerbaycanlıları da təhlükə altına atıb. Otellere yaxınlaşan meşə yangınları səbəbindən sakinlər mehmanxanalardan təxliyə edilir. Antalya Büyükşehir Belediye Sədri Mühiddin Böcek 27 illik idarəçiliyi dövründə bu miqyasda yangın görmədiyini deyib və bu hadisənin qərəzlə törədildiyi ehtimalının olduğunu bildirib. Artıq yangınla bağlı istintaqa başlanılıb. Türkiye'nin Meşə və Kənd Təsarifatı Naziri Bekir Pakdemirli Manavqatda yangın nəzarət altına alınsa da, Adana'nın 3 ayrı məntəqəsində yangınların davam etdiyini açıqlayıb. Türkiye Prezidenti Recep Tayyip Erdoğan yangında zərər görənlərə lazımi yardım ediləcəyini açıqlayıb. Türkiye Xarici İşlər Naziri Mövlud Çavuşoğlu və Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy da Antalya'ya səfər ediblər.